Deputatlığa namizəd Fəzail Ağamalının yanvarın 22-sində 60 saylı Salyan Neftçalan seçki dairəsinin Yenikənd inzibati ərazisində seçicilərlə görüşü keçirildi. Görüş Fəzail Ağamalının Yenikənd, Şəkərli, Həsənli və Qardili kəndlərindən ərazi bütövlüyümüz uğrunda erməni işğalçılarına qarşı gedən döyüşlərdə şəhid olan igid övladlarımızın məzarlarının ziyarəti ilə başladı. Fəzail Ağamalı ölkə prezidenti Cənab İlham Əliyevin daxili və xarici siyasətinin uğurlu nəticələri və ötən 4 ildə deputatlıq fəaliyyəti haqqında seçicilərə ətraflı məlumat verdi. Çıxış edən Fəzail Ağamalının vəkilləri və seçicilər Cənab Prezident İlham Əliyevin fəaliyyətini yüksək qiymətləndirdilər və Fəzail Ağamalının siyasi keyfiyyətləri, onun peşəkarlığı və dövlətçiliyimizə göstərdiyi xidmətlər üzərində ətraflı dayandılar. Seçicilər bir mənalı olaraq qarşıdan gələn parlament seçkilərində Fəzail Ağamalıya səs verəcəklərini bir daha bəyan etdilər. Təklif alqışlarla qarşılandı. Gününüz aydın olsun, əzizlərim. Mən sizin hüzurunuza və sizin qarşınıza çıxmamışdan öncə bir qayda olaraq ərazi bütövlüyümüz uğrunda döyüşüb şəhid olan dəyərli şəhidlərimizi ziyarətdən başlayıram. Bu gün də bura gəlməmişdən öncə Yenikənd qəbristanlığına getdim. Orada şəhidlərimizi ziyarət etdim. Ərazi bütövlüyümüz üçün qəhrəmancasına döyüşüb şəhid olan qardaşlarımızın ruhunu bir dəqiqəlik sükutla yad edək. Biz hər zaman dövlətimizin təbii ki keşiyində durmalıyıq. Bu dövlət hamımızınkidir. Hər birimizinkidir. Bu dövlət hər birimizin olduğu kimi, olduğu üçün həm də onu biz göz öbəyi kimi qormalıyıq. Bu bizim vətəndaşlıq borcumuzdur. Bu bizim övladlıq borcumuzdur. Sizin hamınıza can sağlayacağım və sizə eşq olsun. Fəzail müəllim, Ulu Öndərim daim yanında olmuş, daim fəaliyyətdə olmuş və həmin illərdə böyük əziyyəti olan insanlardan biri də Fəzail müəllimdir. Bu günlər Azərbaycanda sabitlik varsa, həqiqətən də Ulu Öndər Heydər Əliyevə və şəhidlərimizə, qazilərə borcluyuq biz, mənim əzlərim. Bax, o sabitliyin xatirinə, bu dövlətçiliyin xatirinə mən çox xahiş edirəm ki, bu seçkilərdə bir mənalı olaraq Fəzail müəllimin yanında dayanaq, Fəzail dəstəkləyək. Parlament siyasət meydanıdır. Parlamentdə siyasətçilər olmalıdır. Ümumiyyətlə, dünyanın hər yerində, xüsusilə də Avropada və Amerikada inkişaf etmiş dövlətlərdə insanlar parlamentə, senata, kongresə daha yetkin vaxtlarında seçilməyi düşünürlər. İkinci qüvvə yoxdur sizə qalib gəlsin. Milli Məclisə deputat seçkinə də Fəzail Ağamalı səs verməyə hazırdır. Mən istəyərdim ki, bu quruma seçilən namizəd dünya siyasətini bilən, Azərbaycanı dünyada tanıda bilən bir siyasətçi olsun. Bu baxımdan mən istəyirəm ki, Yeni Azərbaycan Partiyasının dəstəkçisi olan Ana Vətən Partiyasının sədri Profesor müəllim Fəzail Ağamalıya səs verir. Allah prezidentimizə can sağlığı versin, Fəzail Ağamalıya da can sağlığı versin. Allah qoysa, fevralın 9-unda Şəkərli kəndi, Yenikənd kəndi, Qardılı kəndi, hamımız Fəzail Ağamalıya səs verəcək Allah qoysa. Biz 9 fevralda Allah qoysa, Yenikənd cəmaati hamısı bir nəfər kimi Fəzail Ağamalıya səs verəcək. O kişi gəlir həmişə bizi ilə görüşür, problemimizlə maraqlanır və problemlərimizi yerində həll eləyir. Biz gənclər Fəzail müəllimdən razıyıq, Fəzail Ağamalıdan. Xoş niyyətlər görmüşük, dəstəklər görmüşük. Allah onun köməyi olsun, Allah razı olsun. 9 fevralda inşallah ki, səsimizi Fəzail Ağamalıya verəcəyik. 9 fevralda biz də hamılıqla, bütün yeni kəkəndi əhalisi ilə birlikdə Fəzail Ağamalıya və səs verəcəyik.